Ermənilərin dinc əhaliyə qarşı törətdikləri müharibə cinayətləri də yenilik deyil. Fransanın ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Enbuayon da Gəncəyə səfəri zamanı öz gözləri ilə bunu görüb. Belə ki, diplomat səfər çərçivəsində vətən müharibəsi dönəmində raket atəşinə məruz qalan yaşayış massivində də olub. Ona məlumat verilib ki, müharibə zamanı Ermənistan silahlı qüvvələrinin raket zərbələri nəticəsində Gəncədə 26 dinc sakin həyatını itirib. Ölənlər arasında qadın və uşaqlar da var. 150 nəfər isə xəsarət alıb. İnfrastruktura da ciddi ziyan dəyib. Səfirə bildirilib ki, Gəncədə yaşananlar Ermənistan hakimiyyətinin terror siyasətinin bariz nümunəsidir. Döyüş meydanından 100 kilometr uzaqda olan şəhəri hədəfə almaqla Ermənistan bir daha öz çirkin xislətini ortaya qoyub.